qarşıda maraqlı bilik döyüşü və həyecanlı dəqiqələr göstərir. Fürsət yaransa ki, kosmosu uçmaq bir imkan var, bir fürsət var. Uçarsız ya, yox? Gedərdim. Qorxmazsınız? Xeyr, baxmayaq ki, orada səfərlər illərlə, hətta bəlkə də illərlə artıq çəkir. Amma yenə gedərdim. Və siz mən hobilərimlə sual verəndə Denbran oxudum demişdim. Sadə sonuncu kitab barədə soruşanda cavab verə bilməmişdim. Əlikdən bilmirdim, açıq o aycandan deyildi. Bəli, getdim, araşdırdım ki, sonuncu romanı başlanğıcıdır. Həm xaricə, həm də Azərbaycan yazıçıların əsərlərini xoşlayıram. Çingiz Abdullayev, Qaraqan və eləcə də Denbran ən sevimli yazıçılarımdır. Burada iki Denbran oyunçular var, mənlə bir yerdə üç. Boş vaxtlarımda adətən kitab oxumağı, musiqi basmağı və futbol oynamağı çox sevirəm. Öz bildiyini başqalarına öyrən. Başqalarının bildiklərini də özün öyrən. Bizim yarışmamızın da məqsədi budur.